Azərbaycanın elit hərbiçiləridir. Xüsusi təyinatlı qüvvələr havada, suda, quruda ən çətin əməliyyatları icra etməyə hər an hazırdılar. Onların lüğətində, düşüncəsində çətindir, alınmır, mümkün deyil sözlərinə yer yoxdur. Bütün tapşırıqlar canla və qanla icra olunur. Çünki onlar xüsusi təyinatlı qüvvələrdir. Qısa zamanda peşəkarlıq səviyyəsini yüksəldərək, dünyanın 50 güclü silahlı qüvvələri arasında yer alan Azərbaycan ordusu, vətən savaşında ən müasir dövrün 21-ci əsrin müharibəsini apardı. 1-ci Qarabağ müharibəsində bir neçə ilə itirilən torpaqlar çox qısa vaxtda, təxminən 6 həftə ərzində işğaldan azad olundu. Vətən müharibəsində Azərbaycanın bütün silahlı qüvvələri birlik olub, düşmənin başına dəmir yumruğu indirdi. Və torpaqların azad olması üçün başlanan savaş zəfərlə nəticələndirildi. Vətən savaşında Azərbaycanın 7 xüsusi təyinatlı qüvvəsi 7 cəbhədə döyüşdü. Hərbi dəniz qüvvələrinin, sərhəd qoşunlarının, daxili qoşunların, dövlət təhlükəsizlik xidmətinin, Xarici Kəşfiyyat Xidmətinin və Naxçıvan Əlahiddə Ümum Qoşun Ordusunun xüsusi təyinatlı qüvvələri koordinasiyalı şəkildə birgə fəaliyyət göstərdilər. Amma bütün bu əməliyyatların mümkünsüz deyilənlərini reallığa çevirənlər Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələri idi. Vətən müharibəsinin gedişində ən çətin əməliyyatları icra etmək, ən keçilməz sədləri aşmaq, döyüş meydanının dərinliyində düşmənə ağır zərbələr vuraraq, tarixi torpaqlarımızda Azərbaycan bayrağını dalğalandırmaq və nəhayət Şuşanın azad olması məhz xüsusi təyinatlı qüvvələrin adı ilə bağlıdır. Bəs əslində kimdir xüsusi təyinatlılar? Bu hərbiçilər necə hazırlanır? Onların döyüşlər vaxtı sürətli hərəkət eləyə bilmələrinin sirri nədədir? Xüsusi təyinatlı qüvvələr 1999-cu il aprel ayının 30-unda Ulu Öndər Heydər Əliyevin göstərişi ilə yaradılır. Xüsusi təyinatlılar 1-ci Qarabağ müharibəsində iştirak edən hərbiçilərin təcrübələri əsasında formalaşdırılıb. Xüsusi təyinatlı qüvvələr mənsubları gecə-gündüz demədən əsasən Qarabağ reliyefinə uyğun ərazilərdə təlimlər keçiblər. Həm yerli, həm də xaricdəki təlimlərdə qazanılan təcrübə vətən müharibəsində uğurların əldə edilməsində önəmli rol oynadı. Xüsusi təyinatlı qüvvələr mənsubu olmaq üçün namizədlər ilk olaraq xüsusi kursdan keçir. Çox ağır olan bu kursu bitirən şəxslər xüsusi təyinatlı qüvvələr üçün müəyyən olunan sərt qaydaların hökm sürdüyü tədris proqramına cəlb olunur. Prezident İlham Əliyevin rəhbərliyi dövründə isə xüsusi təyinatlı qüvvələrə daha çox diqqət ayrıldı. Onların dünyanın ən güclü hərbi birliklərindən biri olması üçün heç bir maddi texniki ehtiyaca yox deyilmədi. Məhz bunun nəticəsində Azərbaycan xüsusi təyinatlıları dünya hərbi sənayesinin ən müasir təchizat, avadanlıq, texnika və silahları ilə təmin olundular. Dünyanın qabaqcıl ölkələrinin hərbi mərkəzlərində ən çətin təlimlərə qatıldılar. Dağ boyda olub, ürəyimizi dağa çevirdilər. Bir dünya çempionu atıcılıq üzrə ola bilər ki, ən yaxşı atış qabiliyyətinə malik olsun. Və yaxud bir idmançı, bir atlet ola bilər ki, çox yüksək bir fiziki hazırlığa malik olsun. Və yaxud da misal olaraq bir topoqraf, topoqrafiya hazırlığını, ərazidə orientləşmənin, navigasiyanı çox yaxşı bilər. Və yaxud bir dağlıq ərazidə yaşayan bir kənd sakini dağlıq ərazidə çox gözəl hərəkət edə bilər, qayalıqlarda çox gözəl orientləşə bilər, hərəkət edə bilər. Amma bu xüsusların hamısı bir əskərin, bir döyüşçünün üzərində formalaşanda artıq burada xüsusi təyinatlıdan söhbət gedir. Bizim xüsusi təyinatlılar öz təlimlərini Azərbaycanın ən çətin keçilən dağlarında, meşələrində keçirirdilər. Bunun da məqsədi o idi ki, biz o xüsusi təyinatlıları məhz bu ərazilər üçün hazırlayırdıq.
Yəni real döyüş əməliyyatları teatrına yaxın olan ərazilərdə biz onların hazırlığını həyata keçirirdik. İkincisi də xüsusi təyinatlarda hər kəs xidmət edə bilməzdi. Çox ciddi bir seçim var, çox ciddi kriteriyalar var. Həm idman normativləri sərtdir, həm atəş hazırlığı sərtdir. Hər bir xüsusi təyinatlı bölməsində olan silahlardan və düşməndə mövcud olan silah və texnikalardan istifadəni bacarmalıdır. Döyüş əməliyyatlar zonasında günlərlə avtonom şəkildə, muxtar vəziyyətdə öz vəzifələrini icra edə bilməlidir. Bəzən hərbi hissənin yerləşdiyi ərazilərdən və yaxud da təmas xəttindən 100 kilometrlərlə dərinlikdə öz fəaliyyətlərini yerinə yetiriblər. Bundan başqa həyatda qalma tədbirləri var. Yəni, qar, qış, soyuq, isti demədən yemək oldu, olmadı. Ətrafımızda gördüyümüz ağaclardan, meşədə mövcud olan heyvan, ilan demədən qidalanırdılar. Yəni, bütün bunların hazırlığı 1-2-3 gün, 5 gün çəkməzdi. Bu kifayət qədər ordu hazırlığı dediyimiz yalnız silahla bitməz. Hər bir xüsusi təyinatlının tam fərqli bir həyat tərzi var. Təlimləri də fərqlidir, təchizatı da fərqlidir. Qulaq asdığı musiqi belə fərqlidir. Hər cür çətin şəraitdə istənilən döyüş tapşırığının icra olunması üçün hazırlanan xüsusi təyinatlılar 2016-cı il aprel döyüşlərində, eləcə də Vətən Savaşında, döyüş meydanında öz güclərini uğurlu əməliyyatlarla bütün dünyaya nümayiş etdiriblər. Xüsusi təyinatlılar həm də düşmən dərinliyində müşahidə aparmaqla Ermənistan ordusu üçün strateji önəm daşıyan hərbi obyektlərin dəqiq koordinatlarının raket artilleriya bölmələrini ötürərək həmin nöqtələrin məhv edilməsində də önəmli rol oynayıblar. Xüsusi təyinatlı qüvvələr mənsubu olan hərbiçilər dünyanın ən bahalı geyimləri ilə təchiz olunurlar. Onların geyimdən əlavə istifadə etdikləri dəbilqə, gecə görüş cihazları, zirehli gödəkçə, xüsusi rabitə vasitələri, çeyinlərində gəzdirdikləri səyyar yatacaq dəsti və digər təminatları özəl olaraq sifariş edilir. Bu, onlara necə önəm verildiyinin göstəricilərindən sadəcə biridir. Xüsusi təyinatlı qüvvələrin döyüş zamanı istifadə etdiyi silah və texnikada özəl olaraq seçilir. Bu silah və texnika vadanlıqlar xüsusi təyinatlı qüvvələrin istənilən tapşırığı sürətlə, dəqiq, səssizcə icra etməsi üçün nəzərdə tutulur. Xüsusi təyinatlı qüvvələrin istifadə etdiyi təchizat və silah dəstəri, eləcə də onların keçdiyi təlimlərin təfərrüatları əksər hallarda məxfi saxlanılır. Onların üzləri həmişə bağlı olur. Məqsəd, bu xüsusi qoşun növünün hazırlıq səviyyəsinin düşmən tərəfindən öyrənilməsinin qarşısını almaqdır. Təlimlər çox çətin və yorucu olsa da, bu döyüş meydanında qələbənin əsas şərtidir. Necə deyərlər, təlimdə tər, döyüşdə zəfər. Elə yüksək hazırlıqları səbəbilə ön xəttin yarılması birbaşa xüsusi təyinatlı qüvvələrin adı ilə bağlıdır. Bura cənub istiqamətində ön xəttin yarıldığı yerdir. Məhz buradan Azərbaycan xüsusi təyinatları daxil olaraq təpəlikdəki düşmən postlarını ələ keçirdilər və daha sonra isə Cəbrayıl şəhər istiqamətində dərinliyə doğru irəlilədilər. Ön xəttin yarılması əməliyyatlarını icra edən xüsusi təyinatlı qüvvələr dərhal sürətlə qarşıdakı təpələri və strateji yüksəklikləri ələ keçirməyə başlayıblar. 30 ildir səbirsizliklə gözlədikləri əmri indi qanları bahasına olsa belə ölümün gözünə dik baxaraq icra edirdilər. Onların ən böyük üstünlüklərindən biri isə düşmən bölmələrini pərən-pərən salaraq onların arasındakı rabitə əlaqəsini qırmaq idi. Xüsusi təyinatlı qüvvələrin bu taktikası düşmən ordusunda böyük panika yaradırdı. Xüsusi təyinatlı qüvvələrdə xidmət etmiş Famil Məlikov bir il sonra yenidən Cəbrayıl torpağına ayaq basır. Hər addımında, hər baxışında həmin günlərə qayıdır və savaşın bir anı belə
yaddaşından silinmir. Bu ərazidə onları Ermənistan xüsusi təyinatlı bölmələri və xaricdən gətirilərək Azərbaycana qarşı döyüşmək üçün yerləşdirilən muzlu terrorçularla döyüş gözləyirdi. Bizim gəldiyimiz ərazilər açıq ərazi olduğuna görə düşmən hakim yüksəkliklərə öz snayper və pulometlərini yerləşdirmişdi. Hava şəraiti əlverişli olmadığından biz hərəkət edib yaxınlaşa bilmirdi. Qarşıdakı yarğanlarda müvəqqəti olaraq mövqeyləndi, əlverişli hava şəraitinin yaranmasını gözlədi. Gecə təxminən saat 3 radələrində biz hərəkət edərək düşmənin mövqeyində olan canlı qüvvəsini məhv edərək strateji yüksəkliklərdə mövqeylər qurduq. Burada Dodun qarşısında bir bel gördüm. Beli götürəndə baxdım ki, belin ağzı balçıqdır, amma digər hissəsi təmiz kraskadır. Yəni, özüm-özümə fikirləşdim ki, yəni belincini özünüz gördünüz mü, köhnə səngərdə bu formada təmiz lapatik ola bilməz. Yerdə taxtalar vardı, mən də taxtaların üzərinə çıxmışdım. Məlum oldu ki, birdən erməni əskərlərin ayağımın altında olduğunu gördüm və taxtaları alıb oradan çıxmağa başladılar. Mən bir göz yaşardıcı əl qumbarası çəkib axtım düşünə, silahımı götürüb bu istiqamətdən səngərin üzərinə çıxdım. Və mən yuxarıdan onların mənfur xüsusiyyətini görərək hər iki düşmən əskərini zərərsizləşdirdim. Əməliyyat o qədər sürətlə icra olundu ki, xüsusi təyinatlılar kəşfiyyat məlumatlarını da özləri toplayır və əməliyyat planını anında qərar verib icra edirdilər. Qarşıdakı düşmənin sayı və hərbi texnikası isə əməliyyatların qısa zamanda uğurla başa çatmasına mane olmurdu. Əla, içəridə. Familin ən çətin və sonuncu döyüşü isə oktyabr ayının ilk günlərində Cəbrayıl şəhərinin bir addımlığında olub. Burada xüsusi təyinatlılarımız özlərindən sayca dəfələrlə çox olan, həm də çoxsaylı tanklarla və digər texnikalarla gücləndirilmiş ordu alayıyla ölüm-dirim savaşına giriblər. Hava şığlanışmağa başladığı anda müşahidə olan hərbi qulluqçulardan burada düşmən tankının olduğu məlum oldu və biz tankı müşahidəyə götürdük. Hava biraz da şığlaşdıqca artıqca 4 tankın burada olduğunu gördük və düşmən hərbi qulluqçularının. Tabor komandirinə belə qərara gəldi ki, düşmən üzərinə baskın eləyək. Burada düşmən hərbi qulluqçu göstərdiyim tankın yanında dayanıb əlin belinə qoyub bizə baxır. Biz də orada tankı vurmaq üçün silahımızı quraşdırırıq. Sadəcə olaraq düşmən fikirləşməz ki, biz bu dərinliyində düşmənin arxasında olarıq. Onlar bizi öz bölmələrinin ki, öz hərbi qulluqçuları kimi başa düşürdü, ayrı da eləyə bilmirdilər. Biz də fürsətdən istifadə edərək əlimizdə olan Spike raketi ilə birinci gördüyünüz bu tankı öz atəşimizlə məhv elədi və düşmən üzərinə hücum etdi. Məhz bu döyüş Cəbrayıl şəhərinin tam azad olunması üçün həll edici olur. Famil yaralandıqdan sonra döyüş yoldaşı onu çiynində döyüş meydanından çıxarır və sonra onu arxa cəbhəyə təxliyə eləyirlər. Onun yaralanmasından bir neçə saat sonra xüsusi təyinatlı bölmələr Cəbrayıl şəhərində yerləşən alayın binasına daxil olurlar. Bununla da Cəbrayıl şəhərinin düşməndən azad olunması əməliyyatı uğurla başa çatır. Cənab Ali Başkomanda, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dalğalanacaq. Vətən savaşının 8-ci günündə, oktyabrın 4-də Cəbrayıl şəhəri işğaldan azad olundu. İlk dəfə idi ki, Azərbaycan xüsusi təyinatları bir şəhəri işğaldan azad edirdi. Bununla onlar gücünü həm Ermənistan ordusuna, həm də bütün dünyaya göstərdilər. Cəbrayıl şəhərindəki əməliyyatlarda Azərbaycan xüsusi təyinatları özlərindən 5 dəfə artıq sayda olan bir düşməni darmadağın edərək onları geri çəkilməyə məcbur etmişdilər. Məhz Cəbrayıl zəfərindən sonra Ermənistan ordusunda da ciddi bir panika var idi və onlar artıq əmin olmağa başladılar ki, əgər onların xüsusi təyinatlı bölmələri Azərbaycan ordusunun qarşısından qaçırsa, deməli, savaşı qazanmaq şansları demək olar ki, sıfıra bərabər. Füzuli istiqamətində ön xətti yaran və erməni ordusunun onurğa sütunu sayılan 022 sayılı xüsusi təyinatlı hərbi hissənin şəxsi heyətinin böyük bir hissəsini rəhbərlik etdiyi heyətlə məhv eləyən Qarabağ ordenli tabor komandiri bu istiqamətin ən ağır döyüşlər gedən yer olduğunu bildirir. Düşmən tərəfindən əvvəlcədən hazırlanmış hazırlıqlı mövqələri var idi. Füzulidə əvvəlcədən hazırlanmış beton tipli dotları, sığınacaqları, mövqələri
var idi. Buna bakmayaraq pis təyinatlı qüvvələr həmən hazırlanmış mövqələri keçərək Füzuli şəhərini işğaldan azad etdi və işğaldan azad etdikdən sonra Füzulinin düşmənin artilleriyası atışı başladı. Həmən Füzuli istiqamətində 6 istiqamətdən Füzuliyə atış gəlirdi. Həmən müddətdə xüsusdəyinatlıq qüvvələr düşmənin xüsusdəyinatlıq qüvvələri ilə döyüşürdü. Bizim qarşımızda duran düşmənin xüsusdəyinatlıq qüvvələri idi. Və Füzulinin sağ istiqamətində düşmənin 200-ə yaxın xüsusdəyinatlıq qüvvələri məhv edildi və sol yüksəklik var. 720.0 yüksəkliyinin sağında isə düşmənin 70-ə yaxın xüsusdəyinatlıq qüvvələri həmin istiqamətdə məhv edildi. Düşmənin döyüş əzmi qırıldı və düşmən geri çəkilməyə və qaçmağa başladı. Döyüşlər başlayandan 2 həftə keçməsinə baxmayaraq, düşmənin elit qrupunun 70% demək olar ki, sıradan çıxmışdı. Üstəlik, Ermənistanın milli qəhrəmanı, xüsusi təyinatda hərbi hissənin komandiri Vaqın Asatryanın döyüş vaxtı öldürülməsi də düşmən qüvvələri içərisində böyük ruh düşkünlüyünə səbəb oldu. Üstəlik, müharibənin birinci günü ermənilərin hava hücumundan müdafiə sisteminin 60%-nin məhv edilməsi də xüsusi təyinatlıların və digər qoşun növlərinin hərəkəti üçün əlverişli şərait yaradırdı. Düşməndən qaçan, geri çəkilən qüvvələri hara gedəcəyini, necə edəcəyini bilmirdi. Düşməndən gələn bir dənə avtomobili, ondan sonra bir zirəli texnikası, bir də UAZ tipli avtomobili düşmənin qaçan qüvvələrini, geri çəkilən qüvvələrini yığırdı. Bizim otduğumuz yüksəkliklərə, ətəyinə gələrək, bizi də düşmən qüvvəsi öz qüvvələrinə zənn edərək, biz də həmən maşınlara çağırırdı. Həmən müddətdə düşmənin həmən texnikaları və içindəki 30-a yaxın şəxsiyyəti məhv edildi və avtomobil texnikaları vurularaq məhv edildi. Cəbrayıl şəhəri azad olunandan sonra Azərbaycan ordusunun qarşısında bir neçə mümkün hücum istiqaməti var idi. Amma düşmənə elə bir zərbə endirilməli idi ki, bu məğlubiyyətdən sonra düşmənin döyüş əzmi tamamilə qırılsın. Mövcud vəziyyət qiymətləndirildikdən sonra əməliyyat planına məxvi qriflə Hadrut adı yazılır. Cəbrayılın işğaldan azad olunmasından sonra Ermənistan ordusu Azərbaycan hərbiçilərinin hara yönələcəyini bilmirdi və onun fəaliyyətlərini diqqətlə izləyirdi. Ermənilər düşünürdülər ki, Azərbaycan ordusu Füzuliyə hücum edəcək, ancaq tam tərs oldu. Onlar Hadruda yönəldilər. Şuşaya gedən yolun kilid nöqtəsinin adı idi Hadrut. Hadrut yox idisa, Şuşa da yox idi. Elə buna görə də bu ərazi Azərbaycan ordusu üçün xüsusi əhəmiyyət kəsb edirdi. Buna görə də çətin relyefli ərazidə yerləşən Hadrutu azad etmək işin peşəkarlarına, xüsusi təyinatlı qüvvələrə həvalı oldu. Avakyan Arsen Telmanoviç 1971-ci ildə Hadrut qəsəbəsində doğulub. O da digər soydaşları kimi erməni radikallarının cəmləşdiyi Hadrut qəsəbəsində anadan olub. İrəvandan və xaricdəki mərkəzlərdən gələn təlimatla onlar vətəndaşı olduqları ölkəyə qarşı baş qaldırdılar. Rəsmi Bakının qaydaları ilə yaşamaq istəmədilər. Silah qaldıran düşmənin başı elə yuvasında. Hadrutda əzildi. Ay, yanda da adam var. Sağ atsa sağ ne lokon atsa sağ atsa keşe. Ya tamam dur. Abi kalan adam var ya orada. Sürpriz. Tepesinden. Sürpriz. Tut. Hadrutun ermənilər üçün böyük önəmi vardı. Vaxtı ilə bölgədəki ən böyük inzibati mərkəzlərdən biri sayılırdı. Bu qəsəbədə erməni əhali ilə yanaşı çoxlu sayda Ermənistan ordusu bölmələri cəmləşirdi. Azərbaycan ordusunun hissə və bölmələri Cəbrayıl şəhərini azad etdikdən sonra düşmənin hücumumuzu gözlədiyi Füzuli istiqamətindən deyil, Cəbrayılın Sur kəndi istiqamətindən Hadrut qəsəbəsi istiqamətində hücumlarımızı davam etdirmişik. Hadrutun azad edilməsindən 2 gün əvvəl xüsusi təyinatlı qüvvələrin hissə və bölmələri bizim hazırda olduğumuz ərazidə gördüyümüz bu dağları, yüksəklikləri əldə etməklə hücumlarını Hadrut istiqamətində
davam etdirmişdir. Hadrut qəsəbəsinin azad olunması Azərbaycan üçün mühüm bir əhəmiyyətə malik idi. Birinci ondan ötürü ki, həm Füzuli və Cəbrail istiqamətində yerləşən düşmən bölmələrinin əsas təminat və təchizatı məhz Hadrut qəsəbəsindən həyata keçirilib. Xüsusi təyinatlı qüvvələrin Hadrut əməliyyatını icra edən və vətən müharibəsi qəhrəmanı olan tabor komandirləri bu əməliyyatın müəyyən qədər təfərrüatlarını açıqlayır. Hadruta yaxınlaşmaq üçün biz vacib idi ki, həmin əlverişli yüksəklik həddini alaq və biz havanın qaralması ilə həmin istiqamətdə hərəkətə başladıq. Artıq biz gecə yarısını həmin yüksəkliyə qalxıb həmin düşmən bölmələrini orada məhv edib həddi ələ keçirdik. Bununla da biz Hadrutu artıq müşahidə altında saxlayıb orada baş verənləri oranın praktiki şəkildə yəni görürdük. Bir neçə də düşmənin blok postlarını təmizlədik. Biz əsasən Hadrut qəsəbəsində yerləşən diviziya və alayın yerləşdiyi yerə və əsas güc strukturları hər hansı bir yerdə yerləşmişdirsə və həmin ərazilərdə xüsusi əməliyyatlar apardı. Hansı ki düşmənin canlı qüvvəsini təslim olmaq istəyirdisə, biz onları toplayıb toplanma yerlərinə aparırdı. Hansı ki müqavimət göstərirdi, layiqincə cavabını verirdi. Hadrut əməliyyatı zamanı xüsusi təyinatlı bölmələr özlərindən sayca 5-10 dəfə çox düşmən qüvvəsini darmadağın etdilər. Əməliyyatın gedişində bir sıra gözlənilməz olaylar yaşansa da, xüsusi təyinatlı qüvvələr bütün tapşırıqları yüksək peşəkarlıq və fədakarlıqla icra ediblər. Hərbi hissəyə yaxınlaşanda hava işıqlaşmamışdı hələ. Hərbi hissədə yerləşən hansı ki bölmə var idi, onun mühafizəçi üçün ətrafına ayrılmış heyət, heyətlə rastlaşdıq və biz məcburən təmasa girdik. Əslində biz təmasa girmədən Hadrutun içinə qədər irəliləməli idi, sonra hansı ki döyüşə girməli idi. Məcburən hərbi hissəyə yaxınlaşanda biz təmasa girdik və dərhal qarşımıza çıxan o 3 nəfəri məhv etdik və bununla hərbi hissədə çaxnaşma düşdü və bölmələrini bizlə döyüşə cəlb elədilər və biz oradan sıyrılıb Hadrutun digər istiqamətinə keçmək üçün düşmənin 30-40-a yaxın heyətini hərbi hissənin kənarında məhv etdik və ondan sonra açılıb Hadrutun içində təmizləmə əməliyyatlarına başladıq, Hadrutun içində şəhər döyüşlərinə başladıq. Hadrut qəsəbəsində 1500-ə yaxın düşmən canlı qüvvəsi olubdur. Baxmayaraq ki, bizim sayımızdan 5-10 dəfə çox olmaqlarına, ancaq bizim uğur əldə etməyimizə mani ola bilmədilər. Və qeyd etmək istəyərdim ki, Hadrutun köməyə gələn Daşkəsən istiqamətindən və Hadrut dağının döşü ilə gələn düşmən qüvvələrinə biz pusqu atdıq. Həmin pusquda da düşmənin 3-4 zirehli texnikası 45-60-a yaxın canlı qüvvəsini məhv etdi. Hadrut əməliyyatlarında Azərbaycan xüsusi təyinatlılarının zəfəri Ermənistan ordusunun Qarabağdakı əsas mərkəzlərindən birinin sıradan çıxması idi. Hadrut xüsusi təyinatlı qüvvələrin şəhər tipli yaşayış məskənində ilk və geniş miqyaslı əməliyyatı idi. Burada çox gərgin küçə döyüşləri getmişdi və hazırda biz divarlarda onu əyani şəkildə görürük. Hətta xüsusi təyinatlı qüvvələr burada öz imzasını qoymağı da unutmayıblar. Onu da qeyd edək ki, xüsusi təyinatlı qüvvələr Hadrut əməliyyatında Ermənistan ordusunun küçə döyüşlərində necə davrandığını əyani şəkildə gördülər və bu təcrübədən digər yaşayış məntəqələrində eləcə də Şuşa əməliyyatında geniş istifadə olundu. Hadrutun azad olunmasının Ermənistan ordusu və cəmiyyəti üzərində böyük psixoloji təsiri də var idi. Bəzi erməni ekspertlər yazırdılar ki, Hadrut Ermənistana Şuşadan daha çox zərbə vurdu. Onlar heç zaman ağıllarına belə gətirməzdilər ki, bir gün Hadrut kimi böyük yaşayış məskəninin də əsl sahibləri geri dönəcək. Əcdadlarımızın bizə yadigarı olan üç rəngli bayrağımız artıq Hadrutun mərkəzində tapılıb. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan ordusu! Hadrutun işğaldan azad edilməsi Ermənistan ordusuna vurulmuş ən ağır mənəvi psixoloji zərbə idi. Çünki Azərbaycan ordusu
viran qoyulmuş əraziləri işğaldan azad edəndə Ermənistan Müdafiə Nazirliyi asanlıqla bu faktı öz xalqından gizlədirdi. Ancaq Hadrut zəfəri Ermənistan Müdafiə Nazirliyinin yalan təbliğat maşınını sındırdı. Xüsusi təyinatlı qüvvələrin Hadrutu işğaldan azad etməsindən sonra artıq ən sadə Ermənistan vətəndaşı belə başa düşdü ki, bəli, onlar müharibəni uduzurlar və böyük məğlubiyyət çox yaxındadır. Vətən savaşında Azərbaycan ordusunun qəhrəmanlıq salnaməsi yenidən yazılırdı. Vətən savaşında unudulmaz hadisələrdən biri də Xocavəndin Edilli kəndində yaşanıb. Məhz bu kənddə evlərdən biri adətən kişi xəstəxana halına gətirilərək, burada yaralılara ilkin tibbi müdaxilələr edilib. Xüsusi təyinatlı qoşunların baş leytinantı həkim Namiq Seyfəddinli bir ildən sonra həmin evi axtarır. Kənd böyük olduğundan həmin yeri tapmaq o qədər də asan olmur. Lakin heç nə unudulmadığından Namiq addım addım həmin evə yaxınlaşır. O dağın başında yerləşən o Şam ağaclarının olan yer köhnə qəbirstanlıqları idi onların. Biz həmin yerdə mövqe eləmişdik ki, oradan ətrafı müşahidə altına saxlamaq. Biz bu kəndə gələndə elə bu kənd tam əslində boşaldılmamışdı. Evlərdə olan gizlənənlər var idi. Biz həmin qəbirstanlıqda mövqeləndik, dağın arxa tərəfində, onda hələ qırğın müharibə gedir. Füzuli və Xocavənd istiqamətinə gedən döyüşlərin əsas təxliyə yollarının kəsişmə nöqtəsində yerləşən yerlərdən biri də məhz Edilli kəndi idi. Bura ilk olaraq vizual baxış keçirilir və ən təhlükəsiz yerdə yerləşdiyi məlum olan evlərdən biri ilkin tibbi yardım məntəqəsi olaraq qərarlaşdırılır. Döyüşçülər elə bu istiqamətdən avtomobillərlə içəri aparılır, orada hərbiçilərin köməkliyi ilə içəri keçirilir və müalicə alırlar. Yüngül yaralılar burada müalicə aldıqdan sonra döyüşlərə davam edir, ağır yaralılar isə arxa cəbhəyə təxliyə olunurlar. Bu otağı səliqəli vəziyyətə salmışdıq, zal kimi istifadə edirdik. Dərman ləvazimatlarını bu hissədən belə yığmışdıq və bu stolun üzərində bütün tibbi ləvazimatlar, əl altında istifadə olunan ləvazimatlar, hamısını səliqəli komplektləşdirmişdik burada. Bu yan otaqda kravatlar var, yataq xəstələr, ağır vəziyyətdə olanlar üçün həmin yerdə müdaxilə göstərirdik. Amma əsas prosedur burada gedirdi. Yaraların sarınması, yaraların təmizlənməsi, yaralıların çeşidlənməsi. Müharibə zamanı ilkin tibbi yardım üçün istifadə olunan bir sıra ləvazimatların qalıqları isə hələ də evin döşəməsində qalmaqdadır. Bu otaqda əsas sarğı materialları, oradan qalan bintlər qalıb və əsasən ağır kəsilər üçün istifadə olunan iynələr, şprislərdir və burada biz baxanda yaraların irinləməsinin qarşısını almaq üçün istifadə olunan antiseptiklərdir, yaraların yuyulması üçün istifadə olunan və antibiotik mazlar, ağır kəsici preparatlar, bu ağır kəsici mazın qalıq qutusudur. Bu evdə xüsusi təyinatlı yaralılara ilkin tibbi yardım göstərilərkən bir çox yadda qalan unudulmaz hadisələr yaşanıb. Adətən filmlərdə gördüyümüz səhnələr onun gözlərinin qabağında baş verib. Gündüz vaxtı idi, biz məntəqənin qarşısındaydıq, yaralılara baxırdıq. 3 nəfər xüsusi təyinatlı qüvvələrin mənsubu yaxınlaşdı bizə. Və onların içərisində Vəlizadə Anar vardı. Yaxınlaşdı ki, həkim, kürəyimdən yaralanmışam, mənim bir yarama baxarsınız. Mən keçirdim otağa, mən onun köynəyini açarkən, kürək nahiyyəsinə baxarkən dəhşətə gəldim. 3 ədəd böyük həcimli və qanayan, qanaxan yara vardı böyük həcimli. Partlayış travmasından xəsarət almışdı insan. Yəni bu insan adi insanın dözə biləcəyi bir ağırlığa, dözə biləcəyi bir xəsarət deyildi. Mən orada onun qəhrəmanlığına belə şücaətinə heyran qaldım. Və ona təkid elədim ki, bu yarayla biz səni arxa hospitalizasiya eləməliyik, təxliyə eləməliyik. O isə təkid elədi ki, yəni mən getməyəcəm. Mən buram müraciətim ondan ötürdür ki, mənim yaram sarınsın, ağrı kəsici vurulsun və mən döyüşə qayıdacağam. Söhbət əsnasında da məlum oldu ki, qardaşımızın üçüncü qız övladı dünyaya gəlib, hələ üzünü görməyib. Yenə təkid etdim ki, buna, heç olmasa buna görə qaytaraq razılaşmadı və Şuşa uğrunda gedən döyüşlərdə sonradan məlumatım oldu. Qəhrəmancasına şəhid olmuşdu döyüşərək. Ermənistan ordusunda 10 min fərarinin olması bir gerçəkdir.
Amma düşmənin çox güclü müqavimət göstərdiyi və sona qədər döyüşdüyü yerlər də var idi. Xocavəndin kəndlərini işğaldan azad edə-edə irəliyən xüsusi təyinatlı qüvvələr Tux kəndi istiqamətində güclü müqavimətlə qarşılaşdılar. Hadrut zəfərindən sonra Ermənistan ordusu Azərbaycan hərbiçilərinin Şuşaya istiqamət aldığını bilirdi və elə buna görə də onlar bu hərəkətə məhz burada, Tuğda son qoymaq istəyirdilər. Çünki Azərbaycan ordusu əgər Şuşa istiqamətində Tuğu keçsəydi, Böyük Tağlar kəndi cəmi bir neçə addımlıqdaydı və Böyük Tağlar kəndi Azərbaycan ordusuna geniş ərazilərə nəzarət etmək imkanı verəcəkdi. Ancaq Azərbaycan xüsusi təyinatları burada çox gərgin olan müqavimət xəttini bir neçə gün ərzində darmadağın etdilər və beləliklə də Şuşa yolu açılmış oldu. Tuğ istiqamətində hərəkət eləyəndə orada Tuğun ətrafında üzüm bağları var. Şəxsi heyət biz artıq neçə günüydü hərəkət eləmişdik. O üzüm bağlarından üzüm yedikcə həm də insan ruhlanırdı ki, Qarabağda yetişən meyvədən yeyirik. Bu bizimdir. Biz haqq yolunda döyüşürük. Hər şey bizim istədiyimiz kimi idi. Tuğ ətrafında 729 yüksəkliyi var. Yanacaq doldurma mərkəzinin üstündə. Biz həmin istiqamətə köməyə getdik. Həmin istiqamətə gedərkən bir neçə düşmən postu var idi. Baxmayaraq düşmən səngərdə durmuşdu. Biz həmin o səngərdə duran düşməni də məhv etdik və irəlilədik yüksəklikdə duran şəxsi heyətimizə kömək üçün. Və orada 3 düşmən postunu məhv etdik. Hər bir postda da düşmənin bir tağma qədər qüvvəsi var idi. Bunlar hazırlaşırdılar ki, Tuğ qəsəbəsini müdafiə etsinlər, ancaq bunlar da bizim qarşımızda tab gətirə bilmədi. Tuğ kəndini keçəndən sonra Azərbaycan xüsusi təyinatlıları Şuşaya iki istiqamətdən irəliləyirdilər. Bunlardan biri dağların üzəri ilə Daşaltıya, digəri isə Xocavəndin Qırmızı Bazar qəsəbəsi istiqamətindən Şuşa kəndə gedirdi. Bununla da Ermənistan ordusu düşünürdü ki, dağlardan Şuşaya yol olmadığına görə Azərbaycan ordusu Qırmızı Bazar, Dağyurt, Şuşakənd, Şuşa istiqamətində irəliyəcək. Buna görə də onlar bütün qüvvələrini Qırmızı Bazarın müdafiəsinə yönəltdilər. Lakin Azərbaycan xüsusi təyinatlılarının əsas bölmələri həmin ərazinin sol cinahından səssizcə keçərək Şuşaya doğru irəliyirdi. Düz bir il öncə burada heç bir yol yox idi və ərazi ancaq keçilməz meşələrdən ibarət idi. Azərbaycan xüsusi təyinatları 101 kilometrlik zəfər yolunun 80 kilometrdən çoxunu, çiyinlərində 40-50 kilogramdan artıq yüklə bir an belə dayanmadan Şuşaya çatmaq əzmi ilə getmişdilər. Onların piyada, vətən sevgisi ilə açdığı bu yol indi bütün azərbaycanlıları Şuşaya aparan əsas yoldur. Azərbaycan xüsusi təyinatlarının açdığı bu iz buradan keçən hər kəsə onları xatırladacaq. Və onların açdığı bu yolu nə Azərbaycan xalqı, nə də tarix unudacaq. Azərbaycan xüsusi təyinatlıları Şuşaya yaxınlaşdıqca, Ermənistan ordusu şəhərin müdafiəsini gücləndirmək üçün əlində olan bütün imkanlarını səfərbər etmişdi. Şuşanın müdafiəsi üçün şəhərə bir il fasiləsiz müdafiə olunmaq üçün silah-sursat və qida ehtiyatı toplanmışdı. Bundan əlavə şəhərin müdafiəsi üçün 1-ci Qarabağ döyüşlərində ayağını itirən Ermənistanın sabiq müdafiə naziri Seyran Ohanyan buranın komendantı təyin olunmuşdu. Şəhərin bütün giriş-çıxışlarında ağır texnikalarında olduğu postlar qurulmuşdu. Şuşanı kənardan öz gözləri ilə görəndə artıq zəfərin qoxusunu hiss eləyirdilər. Bizim növbəti hədəfimiz Sığnaq yaşayış məntəqəsindən hərəkət edərək Daşaltı yaşayış məntəqəsinin şərq istiqamətindən hərəkət edərək Laçın Şuşa yolunun dəhlizini tutmaq idi. Düşmən dəhlizin üst tərəfində yerləşmişdi və səngərdə yerləşmişdi. Bizdən relyefcə üstün idi. Biz açıq ərazidə ağzı dikə doğru, relyefin çətin yerindən yuxarıya doğru hərəkət edirdik. Düşmən isə səngərdə durub yuxarıdan aşağı döyüş apardı. Buna baxmayaraq biz səngərdə duran düşməni yuxarı qalxıb məhv etdik. Və Laçın Şuşa dəhlizinə çıxdıqdan sonra Topxana meşəsinə İsa bulağın üst tərəfində günləmə seçdik.
Xüsusi təyinatlı qüvvələrin Şuşa şəhərinə həlledici hücum üçün daxil olma planı hələ də bir çoxları üçün sirr olaraq qalmaqdadır. Xüsusi təyinatlı qüvvələrin əsas bölmələrinin Şuşaya düşmən arxasından daxil olması üçün unikal bir əməliyyat icra olunub. Noyabr ayının əvvəlində Azərbaycan ordusu Şuşa şəhərinin bir addımlığındaydı. Bu əməliyyatda Daşaltı kəndinə nəzarət xüsusi önəm daşıyırdı. Çünki Ermənistan bölmələrinin diqqətini yayındırmaq üçün imitasiya xarakterli hücum məhz bu istiqamətdə qayalıqlara təşkil olmuşdu. Ermənistan bölmələrinin diqqəti bu hücuma yönələrkən Azərbaycan xüsusi təyinatları müxtəlif istiqamətlərdən Şuşa şəhərinə, düşmən arxasına sızma əməliyyatına başlamışdı. Xatırladıram ki, əməliyyatların ilk günündə Şuşanın açarı hesab olunan Daşaltı, arxamızdakı olan Daşaltı kəndinin azad edilməsi, həmçinin bizdən sağ tərəfdə yerləşən Şuşa Laçın dəhlizinin bağlanılması, həm də Xankəndi Şuşa yolunun bölmələrimiz tərəfindən qapadılması ermənilərin ehtiyat qüvvələrinin Şuşanın müdafiəsinə cəlb edilməsi məsələsini məhdudlaşdırmışdır. Xüsusi təyinatlarımızın Şuşanı azad etməsi üçün əməliyyatlarda Daşaltının azad edilməsindən sonra motatıcı hissə və bölmələrimiz birinci eşalonda hücum fəaliyyətlərini imitasiya xarakteri olaraq Daşaltıdan hücumu Şuşaya tərəf davam etdirəcəyimizin görüntüsünü yaratmağa nail oldular. Lakin dəhlizlərin hər iki istiqamətdən bağlanılması bizim xüsusi təyinatların artıq Şuşanın arxa tərəfinə sızmasına və həmin ərazilərdən Şuşaya daxil olmasına gətirib çıxardı. Əldə olan müasir vasitələrdən istifadə elədik. Texniki vasitələrdən, yəni planşet tipli xüsusi proqramlardan istifadə edərək şəhəri sektorlara böldük və həmin sektorları tam analiz edərək tam binasına qədər, binaların harada yerləşməsinə qədər ABC şəklində işarələdik öz planımızda və bu plana əsasən hərəkət etməyə başladıq. Şuşada döyüşlər gedərkən xüsusi təyinatlı qüvvələrin bəzi bölmələrinə isə Xankəndidən düşmənə gələcək köməyi məhv etmək tapşırığı verilmişdi. Bu zaman Xankəndi-Şuşa yolunda gərgin döyüşlər gedib. Məhz bu döyüşlərdə xüsusi təyinatlı qüvvələr əsl şücayət və dünya hərb tarixinə düşəcək bənzəri olmayan döyüş əməliyyatı icra eləyiblər. Düşməni maksimum dərəcədə yaxın məsafəyə buraxdıq. Düşmənin sayı çox olduğu üçün. Düşmən iki zirehli texnika ilə bir BMP, bir tank, 7 dənə də avtomobillə irəliləyirdilər. Biz maksimum dərəcədə yaxın buraxdıqdan sonra düşməni atış yoğunluğuna saldıq. Biz orada 22 adamla 113 düşməni məhv elədik. Biz döyüşə-döyüşə gəlirdik. Təminat gəlib hələ ora çatmamışdı. Butulkanın içinə o vurulmuş texnikalardan benzin doldurub patlayıcı düzəldirdi. Bu da demək olar ki, indiki müasir tanklara ziyan vura bilməz. Xeyr, mən döyüşdə gördüm ki, o tankın içinə düşdü və tankın içində alovlanan düşmən əskərləri başladı çıxmağa. Biz də rahatçılıqla tankları o cür saxlayırdı və tankın üzərində olan yanırdı. Həmin anlarda Şuşa şəhərinin içində də qızğın küçə döyüşləri gedirdi. Bu döyüşlərin iştirakçısı olan və iki düşmən tankını şəhərin içində şəxsən məhv eləyən xüsusi təyinatlı qüvvələrin tabor komandirlərindən biri olan Vətən müharibəsi qəhrəmanı həmin anları belə təsvir eləyir. Biz Şuşa şəhərinə bəzi istiqamətlərdən girdikdə artıq bir məqamı xatırlayıram ki, düşmən arxasını bizə çevirib xaotik atəşləri digər istiqamətə yönəltmişdi. Yəni biz düşmənin 40-30 metrəsinə çatmışdıq artıq, amma düşmən arxasını bizə çevirərək digər istiqamətə atəş açırdı. Çünki onlar bizim hansı istiqamətdən gələcəyimizi təsəvvür belə eləyə bilməzdilər. Biz şəhərin içində bir neçə dəfə düşmən rütbəli şəxslərin avtomobillərinə pusqu icra etdikdən sonra düşmən artıq qismən ayıldı və bizim şəhərin içində artıq olduğumuzu sezdilər və düşməndə çox güclü bir xaos yarandı. Düşmən nə etməyə başladı? Artilleriya və aviasiya atəşlərini əldə olan bütün vasitələrlə tamamilə şəhərin içinə yönəltdi birincisi. İkincisi, 4 dəfə gündüz və gecə şəhərə əks hücum elədilər. Bizim əlimizdə atıcı silahlardan daha iri çaplı silah olmadığına görə biz
tankları və zirehli digər texnikaları şəhərin içində buraxmağa məcbur olduq ilk gündə. Yəni mən danışıram ayın 6-sı günü səhər-səhər biz şəhərin içində buraxmağa məcbur olduq, amma canlı qüvvələri şəhərin içində girə bilməzdi. Biz hər tərəfdən şəhəri bloklamışdıq, yüksəkliklər, lazımı yüksəkliklərdən. Onların tankları bir neçə dəfə şəhərin içində dövrələdi, bizim üzərimizə atəş açdı və geriyə çəkildilər. Bu dövrdə artıq şəhər döyüşünün gedişində biz onların hərbi hissəsinin yerləşdiyi yeri aşkar elədik və onlardan, həmin hərbi hissələrdən özlərinin karnet deyilən vasitələri var, o vasitələri əldə elədik və həmin günün axşamı artıq onların tanklarını, zirehli texnikalarının bir neçə dənəsini şəhərin içində, bir neçə dənəsini isə digər istiqamətlərdə Muxtar kənd, Xankəndi istiqamətində onların bir neçə texnikasını məhv elətdikdən sonra onlar artıq zirehli texnikaları belə yerində buraxaraq, məhv olmuş və olmamış texnikaları yerində belə buraxaraq qaçmağa başladılar. Xüsusi təyinatlı qüvvələr Şuşanın hər küçəsi, hər binası uğrunda mübarizə apardılar. Xüsusi təyinatlı qüvvələr dosta güvən, düşmənə isə qorxu salırlar. Onlar Azərbaycan ordusunun onurğa sütunudur. Məhz xüsusi təyinatlı qüvvələr vətən savaşında ən ağır əməliyyatların icrasını öz çiyinlərinə götürdülər və onu uğurla nəticələndirdilər. Xüsusi təyinatlı qüvvələrin fəaliyyəti nəticəsində Azərbaycan ordusu daha az şəhid verdi, daha az yaralı oldu. Xüsusi təyinatlı qüvvələr döyüş meydanında öz sözünü deyərək zəfərin qazanılmasında ən böyük və danılmaz pay sahibləridir. Xüsusi təyinatlı qüvvələrlə bağlı məlumatlar hələ də sirr olaraq qalır və qanunla bunların açıqlanmasına yol verilmir. Bizə verilən çətin, şərəfli tapşırığı vaxtında və dəqiqliyinə yetirdik. Cənab Ali Başkomandanın əmri ilə Qarabağın gözü olan Şuşamızı düşməndən azad etdik və biz bununla fəxr edirik. Qarşımıza qoyulan çətin tapşırıqlara baxmayaraq, biz gecə-gündüz döyüşərək, qayaları dırmaşaraq, Qarabağın gözü olan Şuşanı yağı düşmənlərdən azad etdik. Hal-hazırda Şuşa şəhərindəyik və Şuşa şəhərində şərəflə və uğurla xidmətimizi davam etdiririk. Və nəhayət, 44 günlük gərgin, qanlı döyüşlərin nəticəsində xüsusi təyinatlı qüvvələrin Şuşa şəhərini işğaldan azad etməsi müharibənin sonunu yetirdi. Noyabrın 6-sında Şuşa şəhərinə daxil olan xüsusi təyinatlı qüvvələr qısa vaxt ərzində şəhərdəki düşməni təmizlədi. Şuşa və şəhər ətrafındakı döyüşlərdə Ermənistan ordusunun təxminən 2000 nəfər hərbiçisi məhv edildi. 44 günlük müharibə və sonrakı ilk 20 günlük atəşkəs dövründə, yəni dekabrın 1-nə qədər olan 64 gün ərzində Azərbaycan ordusu 10.000 kvadrat kilometr, yəni hər gün orta hesabla 150 kvadrat kilometr gördüyünüz dağlıq, meşəlik, dərə, çay demədən ərazi azad etdi. Görünməmiş bir nəticədir. İndiyə qədər 21-ci əsrdə heç bir ordu belə bir coğrafiyada, belə bir ərazidə, belə bir çətin reliefdə ərazi azad eləməyib. Dolayısıyla 21-ci əsrin qalib ordusu olan Azərbaycan ordusu, Ermənistan ordusunu da 21-ci əsrin fərari ordusuna çevirdi. Kəlbəcərdə strateji yüksəkliklərin düşməndən təmizlənməsində, Cəbrayıl, Hadrut, Füzuli və Şuşanın işğaldan azad olunmasında xüsusi təyinatlıların xüsusi rolu oldu. Ali Başkomandan İlham Əliyev Rusiyanın Nasionalnaya Obarona jurnalına müsahibəsində zəfərin qazanılmasında xüsusi təyinatlıların önəmini xüsusi olaraq vurğulayırdı. Я всегда уделял особое внимание силам специального назначения, их деятельность, обмундирование, каждодневная, значит, тренировка были под регулярным моим контролем. Я неоднократно с ними встречался и видел, что мы на самом деле создали очень боеспособную военную единицу, которая может решать очень сложные вопросы. Azərbaycan hərbiçiləri Şuşa döyüşlərindən sonra erməni meyitlərinin qarşı tərəfə təhvil verilməsi zamanı xüsusi təyinatlıların fədakarlığının, döyüş əzminin bir daha şahidi oldular.
üst-üstə qalaqlanan erməni meyitlərinin arasında Azərbaycan xüsusi təyinatlılarının nəşi də vardı. Bu onu göstərirdi ki, xüsusi təyinatlı qüvvələr mənsubları ölümün gözünə dik baxaraq, silahlarında güllə bitəndən sonra süngü bıçaqlarla düşmən üzərinə şığıyıblar və son damla qanlarına qədər mərdliklə savaşaraq şəhid olublar. Şuşa üçün canından keçən xüsusi təyinatlı qüvvələrin mənsublarından biri də vətən müharibəsi qəhrəmanı başgezir Mehrab Niftəliyev idi. Mehrab, müharibənin gedişində düşmənin zirehli texnikasını işdək vəziyyətdə ələ keçirməsi və yaralı düşmən əskərini, özü də yaralı olmasına baxmayaraq, çiynində daşıyan bu görüntüləri ilə yadda qalmışdı. Erməni əsirib, 5 nəfəri qrupu məhv eləmişik, birini yaralamışıq, əsir aparıb, yerə bilmiş. Ondan xeyli məlumat alacaq. Mehrabın atası Söhrab Niftəliyev ilk dəfə oğlunun qəhrəmanlıqla döyüşərək şəhid olduğu Şuşa torpağındadır. Dağlara, sıldırım qayalara nəzər salaraq oğlunun uğrunda şəhid olduğu müqəddəs torpaqlara baxır. Mehrab, bax bu dağlarda döyüşçü yoldaşların dediyindən bu dağlarda döyüşdü, bu dağlarda vuruşdu. Kişi kimi vuruşdu, kişi kimi də qəhrəmancasına həlak oldu. Özü mübariz bir insan olmuşam. Mənim 5 oğlum, bir qızım olub. Mənim öz ailəmdə mən elə bir ki, xüsusi bir təyinatlı kimi onları tərbiyyələndirmişəm. Elə mən bu günləri düşünürəm ki, o mübarizlik, o qalib gəlmək, o mərdlik birbaşa mənim bu tərbiyəmdən keçib Mehraba. Mehrab mənim 8-inə kimi oğlum idi. 8-indən sonra o Türk dünyasının oğludur. Vətən müharibəsində Şuşanı öz canları, qanları bahasına 21-ci əsrdə misli görünməmiş döyüşlərlə işğaldan azad eləyən xüsusi təyinatlı qüvvələr indi Şuşa küçələrində qürurla, inamla addımlayırlar. Vətən müharibəsi qəhrəmanı Mehrab Niftəliyevin atası Söhrab Niftəliyev Cıdır düzündə oğlunun döyüşdüyü yoldaşlarının əhatəsində özünü daha güclü, daha qürurlu hiss eləyir. Baxın, mənim üzümdə sevinc var. Ona görə ki, mənim mehrablarım sağımda, solumdadır. Bugün mənim oğlum deyib mehrab yoxdursa, mənim bu qardaşlarım, bu balalarım, bu Şuşanın qartalları deyək, bu dağların qartalları deyək, qoçaqları deyək, qəhrəmanları deyək, bunlar hamısı qəhrəmandır. Mehrab kimi qəhrəmanlar yetişdirən xüsusi təyinatlı qüvvələr vətən müharibəsində böyük cəsarət, mərdlik nümunəsi göstərərək çoxsaylı yüksək orden və medallara layiq görülüblər. Azərbaycan ordusunu zəfər yürüşünə hazırlayan Müzəffər Ali Başkomandan, Müdafiə Nazirliyinin rəhbər heyəti və cəbhə bölgəsində yerləşən birlik komandirlərinin iştirakı ilə müşavirələr keçirib növbəti əməliyyat planlarını şəxsən təsdiqləyirdi. Döyüşlərlə bağlı tapşırıq və tövsiyələrini verirdi. Dövlət başçısı həm informasiya müharibəsində, həm də hərbi əməliyyatlara özü rəhbərliyə eləyirdi. Cənab Ali Başkomandan, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Şuşa zəfəri, düşmənin belinin qırıldığı və kapitulyasiya aktına imza atmağa məcbur olduğu vətən müharibəsinin kulminasiya nöqtəsi idi. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Hərb sahəsini bilən hər kəsə məlumdur ki, nə qədər güclü silahın, texnikan olursa olsun, piyada qüvvələrinin ayağı dəyməyən torpaq sənin deyil. Bəli, illərdir işğalda qalan vətən torpaqlarına ilk ayaq basan, düşmənlə ən öndə üzbəüz döyüşə girən və azad etdikləri yerdə Azərbaycan bayrağını dalğalandıran məhz qəhrəman əskərlərimiz, zabitlərimiz, generallarımız oldu. Buradan Cıdır düzündən bir daha səslənirəm. Biz buradayıq, burada olacağıq.
Qarabağ! Onlar illərlə hazırlaşıb 44 günlük bir yola çıxdılar. Qaranlıqları ışıqlandıran zəfər yoluna. Məhz milyonlarla Azərbaycanlının qəlbindəki, qürurundakı qaranlığı, onların ayaqlarını bastıqları vətən torpaqları aydınlatdı. Bu aydınlığa kölgə olmaq istəyənlər isə həmişə onların ışığında qaranlığa qərq olacaqlar.